Xaçmazın Ucqar kəndlərində gözəllik salonu olmasa da, o gözəlliyi evlərə gətirən bərbər bir xanım var. Saç ustası işləyən xanım öz velosipedi ilə evlərə gedərək səyyar xidmət göstərir. O bu xidməti ilə həm qadınları bəzəyir, həm də ki özü üçün qazanc əldə edir. Növbəti süjetimizdə Leyla Fətəliyevanı yaxından tanıyacağıq. Adətən nə üçün istifadə edirik? Ya sağlıq üçün, ya da yolumuzu qısaltmaq üçün. Amma Xaçmazın kənd və şəhərində, küçələrdə gördüyümüz bu xanım düz bir ildir ki, bərbərlik etmək üçün velosipeddən istifadə edir. Xaçmazda onu səyyar xidmət göstərən velo bərbər kimi tanıyıb sevirlər. Üç övlad anası olan Leyla deyir ki, qazancımdan çox razıyam. Üstəlik gördüyüm işin nəticəsi də məni sevindirir. Leyla gözəllik salonu olmayan ən ucqar kəndlərdə belə xanımları gözəlləşdirməyə getməkdən yorulmur. Bir neçə şey dəyişdim. Sonra mənim müştərilər tez-tezdən gəlirlər ki, hara gərək, hansı salondasan. Azyaşlı uşaqları olan, salon xidmətlərinə yaralı bilməyən xəstə xanımlar, xəstə xəstəsi olan ailə başçıları, uşaqlara, xanımlara mütəmənnasız xidmət göstərir. 68 yaşım var. Salona gedməyə bəzən tənbəllik eləyirəm, bəzən tələsik işim olur. Yaxşı ki, Leyla var, gəlir bizə. Vəziyyətdən çıxarır. Velobərbər həm də salon kimi fəaliyyətə başlayandan sonra xanımlar da mən qəbul edilməyə, sevməyə başladılar. Hətta xanımlar olur ki, müraciət edirlər ki, mən öyrənmək istəyirəm, gəl bizdə öyrət. Leyla Fətəliyeva sahibkar qadınlara dəstək proqramlarında da iştirak edir. Biznes layihələrə, təlimlərə qatılır və özünü təkmilləşdirməyə davam edir. Sadət Ayazqızı, Aygün Əliyeva, Zümrüt İbrahimova, ATV Xəbər.